Rusiya Odessa'ya raket və dronlarla hücum edib. Maui adasındakı meşə yanğınları nəticəsində ölənlərin sayı 96-ya çatıb. Siyəzənin Tuğay kənd sakinləri bildirir ki, bu il kəndə su çox gəlmədiyindən əkin sahələrinin çoxu yanıb. İndi isə daha ətraflı. Ukrayna rəsmilərinin bazar ertəsi bildirdiyinə görə Rusiyanın cənubundakı liman şəhəri Odessa'ya edilən hava hücumu nəticəsində azı 3 nəfər yaralanıb. Hərbiçilər hava hücumundan müdafiə vasitələrinin Rusiyanın istifadə etdiyi 15 pilotsuz uçuş aparatının hamısını, həmçinin 8 dəniz raketini vurduğunu, lakin yerə düşən parçaların dağıntılara səbəb olduğunu bildirib. Raket parçalarının supermarket düşməsi nəticəsində mülki vətəndaşlar xəsarət alıb. Tələbə yataqxanasına ziyan dəyib. Regionun qubernatoru Alek Kiper Telegram kanalında bildirib ki, yanğı söndürənlər raket hissələrinin yerə düşməsi səbəbindən baş verən bir neçə yanğınla mübarizə aparıb. Bazar günü Rusiyanın Ukraynanın Xerson vilayətinə atəşə tutması nəticəsində 23 günlük qız da daxil olmaqla azı 7 nəfər ölüb, 23 nəfər yaralanıb. Onun cəmi 12 yaşı olan qardaşı xəstəxanaya aparıldı. Təəssüf ki, onu xilas edə bilmədilər. O aldığı yaralardan dünyasını dəyişdi. Uşaqların anası adı Alyesa idi. Cəmi 39 yaşı var idi. Öldü. Baş sağlığı verirəm deyə Ukrayna prezidenti Volodymyr Zelenski gecə yaydığı video müraciətində bildirib. Bazar ertəsi Rusiya hərbi gəmisinin Ukraynanın İzmail limanına gedən Palau bayraqlı yük gəmisinə xəbərdarlıq atəşi açmasından sonra Ukrayna Xarici İşlər Naziri Rusiya Hərbi Dəniz Donanmasının beynəlxalq hüququ kobud şəkildə pozduğunu bəyan edib. Ukrayna Xarici İşlər Nazirliyinin bəyanatında beynəlxalq istimaiyyət Rusiya Federasiyasının gəmilərin Qara Dənizdən sülh yolu ilə keçməsinə mane olan hərəkətlərin qarşısını almaq üçün qətiyyətli addımlar atmağa çağırıb. Ukrayna həmçinin tərəfdaşlarını qlobal ərzaq təhlükəsizliyinin təmin edilməsindən mühüm əhəmiyyət kəsb edən Qara Dəniz taxıl təşəbbüsünün fəaliyyətini qorumaq üçün səylərini gücləndirmək olduğunu deyib. ABŞ-ın Hawaii ştatının rəsmiləri Maui adasındakı meşə yanğınları nəticəsində ölənlərin sayının 96-ya çatdığını bildirir. Maui mahalı rəsmilərinin bildirdiyinə görə bazar günü axşam saatlarında çox sayıda yanğın söndürmə briqadası avqustun 8-də başlayan yanğının qalıqlarını aradan qaldırmağa çalışır. Lahaina ərazisini viran qoyan yanğın 850 hektardan çox ərazini yandırıb. Hawaii qubernatoru Josh Green ştatın rəsmilərinə əsasən Maui adasında meşə yanğının nəticəsində ölənlərin sayının 96-ya çatdığını bildirib. Maui mahalı bazar günü axşam saatlarında çoxlu yanğın söndürmə briqadalarının avqustun 8-də başlayan yanğında qalan alovlamaları aradan qaldırmaq üçün işlədiyini bildirir. Lahayan ərazisini viran qoyan yanğının 850 hektardan çox ərazini yandırdığı təxmin edilir. Hawaii qubernatoru Josh Green şəhərin federal axtarış xilas etmə qrupu da daxil olmaqla axtarış qruplarının işini davam etdirdiyini, ölənlərin sayının daha da çox olacağını bildirib. Green yanğının Lahayana'da 2700-dən çox infrastrukturu məhv etdiyini deyib. Sakit Okean Fəlakət Mərkəzi və Maui Mahalı Fəvqəladə Hallar İdarəsi Agentliyinin hesablamalarına görə 4500 nəfərin sığınacağa ehtiyacı var və yanğından sonra bərpa işlərinin təxminən 5,5 milyard dollardan çox olacağı gözlənilir. Ötən həftə Amerika icmalı proqramının qonağı olan ABŞ-ın Azərbaycandakı keçmiş səfiri Richard Kazlariç, əməkdaşımız Dilşad Əliyarlının suallarını cavablandırıb. O, Birləşmiş Ştatların London İqtisadiyyat Məktəbinin professoru Qubad İbadlıoğlunun həbsinə və ABŞ-ın Azərbaycanda insan hüquqları sahəsində durumla bağlı reaksiyaları haqqında danışıb. Totally outraged that he would be imprisoned under false pretenses. İlk öncə onu demək istəyirəm ki, onun şərlənərək həbs olunması məni çox hiddətləndirir. Bütün bunlar Bakı rejiminin rəsmlərinin hansınınsa düşüncəsinin məhsuludur. Mən Dövlət Departamentinin dediklərini alqışlayıram. Amma bilirsiniz ki, bu tanış səslənir. Əslində mən də səfir olanda eyni sözləri deyirdim. Ona görə də baş verən hadisənin şəxsən onun özü, onun ailəsi üçün qəbul edilməz olduğunu etiraf etmək önəmlidir. Lakin bu hadisənin xüsusilə də Ermənistan və Azərbaycanla çox vacib işlərin görüldüyü, Cənubi Qafqazda daimi sülh quruculuğu üçün çox vacib işlərin aparıldığı bir vaxtda baş verməsi Azərbaycan üçün qəbul edilməzdir. Amma mən qorxuram ki, bu bir neçə ildir müşahidə etdiyimiz insan haqları ilə bağlı səsini ucaldan müxtəlif siyasi partiyalar yaratmaq haqqında danışanların həbsə salınacağına dair mesaj vermək üçün onların həbs edildiyi tendensiyanın bir hissəsidir. Political parties will find themselves in jail.
Dünyaya baxış proqramını izləyirsiniz. Siyezənin Tuğay kənd cəmaatı əsasən əkinçilik və maldarlıqla məşğul olur. Sakinlərin dediyinə görə, bu il kəndə su gəlib çatmadığına görə əkin sahələri yanıb. Ekspert Rövşən Abbasov bildirir ki, su sərfiyyatını azaltmaq üçün yeni texnologiyaların istifadəsi mütləqdir. Ətraflı son reportajımızda. Su olmadı, vermədilər. Dedilər, su qıtlığıdı, vermədilər. Sonra icra hakimi onlarla danışıq olandan sonra verdilər. O da ki, gec oldu. Əkin daha gec idi, də həddindən artıq. Siyezənin dəniz kənarı kəndlərindən olan Tuğay kəndində addımbaşı, ot dayaları, kölgədə dincələn qoyun-quzular gözə dəyir. Elə kənd cəmatı da əsas məşğuliyyətlərinin əkinçilik və maldarlıq olduğunu deyir. Kəndlilər taxıl, buğda, arpa kimi məhsulları əkdikdən sonra onları həm maldarlıqda yem kimi istifadə edir, həm də satıb qazanc götürürlər. Sahəmdən yığılan artığımda təsərrüfat saxlamışam. Kənd sakinlərinin sözlərinə görə bu il susuzluqdan əkin sahələri yanıb. Buna görə də əkinçilər ziyana düşüb. Taxıl olmadı. Hesab eləyənə hektara 20 sentiner, 25 sentiner buğda götürürdük. Bu yerləri olmadı. Götürə bilmədik. Həmən taxıl yoxdur bu deyə. Ambarım boşdur orada. Adam deyə təsərrüfatçıdır yalnız. İçində suumuz olmasa nə əkin biçə bilirik, nə əkin götürə bilirik, nə otumuz olur, zəifçilik də. Sakinlər deyir, quraqlıq olması otun bahalaşmasına da səbəb olub. Ot baha olduğuna görə də qoyun quzuların qiyməti artıb. Əvvəl 2 manat idi. 2 manat idi, 3 manat arası. 2-3, laf patolog 3 olurdu. Bu yerləri hələ götürən 4-dən aşağı düşməyib. 4, 4, yarım, 5 valentin olub. Suğumuz olmayanda, ot olmayanda, ələf olmayanda, yem olmayanda bizi için de bahadır. İndi deyirlər ki, məsələn, quzu onun əti 15-ə biz satırıq, 17-yə də aparıb başqası satır. Hə? Ona görə də qalxır. Bizdə əgər ucuzluq olsaydı, biz də ucuz verərdik. Hə? 15-ə olmazdı, 10-ə olardı. Hə? İndi 15-ə, 16-yadır burada quzu əti. İndi biz quzuları indi buradan 15-ə, 16-ya satanda, bazara gedib çıxanda olacaq 18 manat, 20 manat. Xalqı da düşüb. İki dənə quzuya görə heç də sevinirci hal deyil ki, mən sevinim ki, quzu nət 16 manatdır. Bu sevinirci. Hər hal ki, şəraitimiz biraz da güclənsə, texnika ucuz işləsə, qaldı ki, suvarmalarımıza çətinimiz olmasa, biz də qiyməti normal xalqı düşünüb sata bilərik. Su məsələləri üzrə ekspert Rövşən Abbasov hesab edir ki, su qıtlığının bir səbəbi ölkədə su sərfiyyatının artmasıdırsa, digər əsas səbəbi də suvarmalarda köhnə sulardan istifadə olunmasıdır. Bizim apardığımız tədqiqatlar göstərir ki, yaxın 20 ildə Azərbaycan ağır su stresi yaşayan ölkələr sırasına qoşulacaq. Və bu suvarma sektorunda çoxlu su itkiləri var. Çünki bizim ərazilər çox köhnə sularla suvarılır. Buna deməli selləmə suvarma deyilir. Su birbaşa sahəyə verilir və bitkiyə lazım olandan qat-qat artıq su sahəyə verilir və həmin su buxarlanır və itkiyə gedir. Bunun qarşısını almaq üçün artıq müasir suvarma texnologiyalarından istifadə etmək lazımdır. Və çiləmə suvarması, ondan sonra damcı suvarması, damla suvarması. Bugün dünyaya baxışda səs atdıracaqlarımız bu qədər. Amerikan səsinin proqramlarını amerikanınsesi.org vebsaytımızdan izləməyi unutmayın. Ən son məlumatları bizim Instagram hesabımızdan da əldə edə bilərsiniz. Amerikanın səsi azad mətbuata çıxışı məhdud olan auditoriyaya informasiya çatdırmaq üçün bütün sosial media vasitələrindən aktiv şəkildə istifadə edir. Instagramda bizə Amerikanın səsi yazıb izləyə bilərsiniz. Bundan əlavə Amerikan səsinin Telegram kanalında da bizi izləməyi unutmayın. Gündəlik xəbərlər və məlumatlar digər sosial media vasitələrlə yanaşı Telegram kanalımızda da aktiv şəkildə yayınlanır. Telegramda VOA Azərbaycan axtararaq kanalımıza abunə olmağı unutmayın. Amerikan səsinin efirindən mən Fərid Ordiyev sizlərlə sağollaşıram. Hələlik.